Salam, hər vaxtınız xeyir. Bu videoda Bank Respublikanın hesabının artırılması və yaxud da kart hesabının artırılması haqqında məlumat verəcəm. Bunun üçün milyon və yaxud da emanat ödəmə terminalına yaxınlaşırıq. Bu video milyon ödəmə terminalı üzərində çəkilmişdir. Ödəmə terminalına yaxınlaşırıq. Bank xidmətləri bölməsi seçirik. Açılan pəncərədə Bank Respublika bölməsi seçilir. Qarşımıza çıxan bölmələrlə sizi tanış edim. Vektor Money Transfer adından da göründüyü kimi köçürmələr üçün olan bölmədir. Kredit ödənişi haqqında bölmə isə kredit ödənişlərində həyata keçirilən bölmədir. Bunun haqqında daha öncə video çəkmişdim. İzləmək üçün i-butonundan izləyə bilərsən sağ küncdə. Bu gün isə hesabın artırılması haqqında danışacağam. Bu bölməyə daxil oluruq. Açılan növbəti pəncərədə bizdən tələb olunan məlumatları daxil etməyimizi istəyir. Əgər kartınız yoxdursa, hesab nömrənizi daxil etməlisiniz. Əgər kartınız varsa, kartın son 8 rəqəmini daxil etməlisiniz. İkinci bölmədə isə sənəd nömrəsi tələb olunur. Bu bölməyə isə şəxsiyyət vəsiqəsinin nömrəsini daxil etməlisiniz. İrəli düyməsini sıxmalısınız. Bu arada onu da deyim ki, ad familiya çıxmır. Sadəcə olaraq daxil etdiyiniz məlumatlardan əmin olmalısınız. Daha sonra bəli düyməsi sıxılır. Hesaba mədaxil üçün aşağıda qeyd olunan valyuta növrünü seçirik, təbii ki, AZN və son mərhələdə kartın son 8 rəqəmi, şəxsiyyət vəsiqəsinin nömrəsi əks olunmuşdur. Sonda məlumatların yenə dəqiqliyindən, düzgünlüyündən əminsinizsə, vəsaitləri daxil edib irəli düyməsini sıxırsınız. Bu qədər əziz dostlar. Videonu izlədiyiniz üçün təşəkkür edirəm. Növbəti videolarda görüşmək ümidi ilə sağ olun, salamat qalın.